Suraxanı rayonu köhnə Suraxanı qəsəbəsi Səttar Bəhluzadə küçəsi döyüncə 17 ev 15 ünvanında yanğın hadisəsi baş verib. Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşlarının müdaxiləsi nəticəsində yanğın söndürülüb. Xoşbəxtlikdən ev sahibi evdə olmadığından xəsarət alan olmayıb. Aidiyyatı qurumların hadisəyə biganə yanaşmasından narazı qalan ev sahibi televiziyamıza üz tutub. Ev sahibinin məlumatına görə Suraxanı rayon polis idarəsi istintak şöbəsində faktla bağlı araşdırma aparılır. Əməkdaşlarımız hadisə yerindən reportaj hazırlayıb. Bu xadın o günü ayın 7-si baş verib. Ən birinci kərəm yanıma evdə deyildim. Yəni qonşudur, padruqam gedən bədiyə. Yəni bu, heç o belə bir şey olmamış. Şübhələndiyim düzdür, şəxs var. Yəni onun... İzahatı vermişəm. Şübhələndiyiniz şəxs haqqında məlumat vermişsiniz dövlət bəli, organlarına? Bəli, vermişəm. Tamam. Ən birinci kərəm, necə deyim sizə, ən birinci nədən başladılar? Bu işıq, soçki var işıq həyətdən, həyətdə yalın bu dövlət. Bundan birinci başladılar, götürdülər, götürüb onu əməl başa qırıblar. Yəni, başqa qapıdan bunu qıra bilərlərdən, məsələn. Bu bir. İkincisi, bu, bizim burada evimiz olub. Mən qapını bağlamışam kuponların yanı. İşıq zat yanı qalmayıb, yanı elə bir şey olub da, yanı qapının adı düzü, palasını dolub yerdə dolub, yanı beton olub da, yanı bir. Qapını bağlamışam, çıxıb getmişəm. Yəni, qapı qonşum var, xanım. Adı, nə idi o? Anaş xanımdır, adı Anaş xanımdır. Əfsanə idi, nə idi adı? Yəni, o düzdür. Heç o mənə maraqlanmayıb ki, yəni, Zərifə, sən neçə vaxt yəni, gəlib getmirsən? Yəni, belə bir söz. Bu ayın xadın o gündən qabaq, yox, xadın o gündən qabaq, yəni, neçə, 2-3 gün qabaq maraqlandı. Zərifə, sən deyir, niyə belə deyir? 2 gündür niyə evdə qalmışsan, haradasan mənədir? Mən də qayıtdım, dedim ki, mənə təəccüb gəlir. Yanan vaxtı siz harada idiniz? Yanan vaxtı mən burada qonşuda, qardaşımın yoldaşı, yəni keçmiş yoldaşı vardı, Təhlinə xanım. Onun evində, onun... Qonaq olmuşam, yəni onun uşağına baxıram, məktəbə aparım, gəldim. O da mən ayda açıq 30 manat, köməkli edir mənə ki, həsrət olmam, şəkəmam, bəli. Evdə olmamışam, bəli. Yəni qapını bağlamışam, çıxıb getmişəm, gəlib səhər dəydim. Yəni bax belə bir şeylə, bəli. Bəli, son səhərsi gün, çünki o 2 gün öncə qabaq, o xan, o baya, o qız, o qadın, yəni onu da deməliyəm də. Bu niyə mənim təəccübləndi ki, niyə maraqlanır ki, Zərifə 2 gündür sağdasın, onu deməliyəm, mən bağışlısın, mən üzrəm. Onu deməliyəm, mənə şübhə yarandı. Bu niyə maraqlanır ki? 100 kez zənglənmişəm ki, şübhələndirmişəm, şəkil adama buna baxın, işə baxın. Bunu kimi, bu ev, hansı ki, yanan ev, o yanı ki, evi ki, qardaşım türmədədir mənim. Onu elə bir yandırıblar ki, yəni mən burada baş götürüm gedim bu evdən. Başımı götürüm gedim. Hala görsətdir yanğını. Bəli, əlbəttə ki, gördük onları. Sən gəl, gəl də, sən dinlə də. Sən görməm, sən də yəm. Yanım, ürəyimi də olmadı. Gəl yaxınlaşdım. Nə qışqırırsan? Sən xəbərləm, sən də. Xəbər eləm, şəhər qazmına. O da əsəndə mənə vardı, o xürbət eləmir də. Qonşum qorxudan belədir ki, çıxıb söndürüyor. Hadisəni xəbər versən. Onda belə söndürüyor hadisəni. Yaxşılıq et, yamanlıq et. Bunda xəbər yasaydı, səkizdə qoyduğu çəkə bilədi. İləsələr var ki, gen qalxıb, yüzü yaydı, uşaqlarlar bəlkə. Bəs onda yanğın yüksəyə qalxsaydı, onda necə olur? 3-4 gündən sonra qərar verəcəklər, xəbət hazırlayacaq. Ondan sonra Rasim müəllim bu ölçünü götürəcək. İnşallah... Yəni ki, Hüseyin təyəqinə sizlər nə söz verdilər? Yəni ki, bir neçə günə, hansı vaxtda? Bəli, vaxtda deyəndə ki, bunu gözləyirlər ki, cavabı. Araşdırma. Bəli, onu sonra araşdırma aparandan sonra inşallah Allahın köməyini, Allah canlı sağ eləsin. Bu haqq nə yerdə qalmayacaq? Bu Rasim müəllim baxacaq inşallah. Yanını tapacaq. Cəza yerdə qalmayacaq. Kim ki? Bilə-bilə yandırırlar ki, mən xəstə adam, şəkər adam. Bu xanım dediyimiz qardaşımın yoldaşıdır. Zaurun birinci yoldaşı, Təranədə. Bu xanımın uşağına mən baxırdım. İyidir, zəhətdə, bu əzək gəldi. Ki, evin yalnız. O su gəldi, mən baba, şey gedirə. Onun su mən su gəldi, su evi yanmışdı. Gəli. Amma bizdə qalır. Ayda 30 manatın, nə? Deməyə, sağ ol, şəkəndim, işləyə bilmirəm. Deyə, mən yanmışdım. Bax, onların işidir, mən bunlardan işləyənirəm. Zərər çəkənin bildirdiyinə görə yanğın nəticəsində ona xeyli miqdarda zərər dəyib. Lakin Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən zərər çəkmiş şəxsə 300 manat dəyərində maddi zərər dəyməsi bildirilib. Zərər çəkmiş şəxs isə hesablanan bu məbləğlərə hazırlaşmır.
Digər aidiyyəti qurumlar tərəfindən isə zərər çəkmiş şəxsin üzləşdiyi acınacaqlı vəziyyətlə bağlı maraqlanan olmayıb. İnanırıq ki, reportajdan sonra aidiyyəti qurumlar bu hadisəyə biganə qalmayacaqlar, mövzunu diqqətdə saxlayacaq. Bura nə gündədir? Sıçanlar, pişilər, evdə körpə uşaq var, nə bilim. Suraxanı rayonu köhnə Suraxanı qəsəbəsi Səttar Bəhluzadə küçəsi döyüngü 17 ev 15 ünvanında sakinlərin üzləşdiyi daha bir problem. Qorxu içində yaşadıkları həyət evlərinin qəzalı vəziyyətdə olmasıdır. Sakinlərin yaşadıkları gördüyünüz bu evlərin dəhşət saçan mənzərələri insanı vahiməyə salır. Su axır tökülür oradan, yağış yağanda üstü açıldı. Yuxarıda saksın yoxdur. O uçub belə tökülsə biz var paxtadır, amma buna bax, bunlar. Bax, oradan elə yarılır, bax, belə gəlir. O tərəfdən də, bax, o üzəndə gör necədir. Allah oradan keçəndə adam qorxur. Buna bax, yaxşı, indi bir dəqiqə. Bax, o divarda. Bayaq bu ev, gördüyünüz kimi divar çatlayıb, polu qarın deribdir. O poldan da özünüz görürsünüz, baxın ki, tökülübdür taxtalar. Baxın yuxarı, taxta tökülübdür. Orada demək olar ki, demək olar yox. Damı təmiz tökülübdür, dam deyilən şey yoxdur, dam deyilən şey yoxdur, hamısı tökülübdür kolun üstünə. Çox qəzalı vəziyyətdədir, buradan uşaq keçir, ahıl keçir, yaşlı keçir, hamı keçir də demək olar. Bizim yolumuz sadəcə olaraq buradandır. Xahiş edirik, buna bir ölçü götürəsiniz, buna baxasınız. Yəni bu qəzalı vəziyyətdən bizim də canımız qutarsın. Bizdə üç mərtəbə bütün uçuqdur, pis günlərdir. Nə tür ki, pəncərənin qabağını tökülür, biz qorxudan oxbanırıq gecə gündür. Hər hansı burada qaza baş versə, deməli sizin üçün xəsarət. Küləy olanda bütün hər şey kiferlər dağılıb, hər şey düşüb. Hər şey düşüb yerə, biz gecə qorxan yatmırıq. Belə köhnə evlər olduğuna görə bilirik söküləcək, amma mümkün qədər tezləşdirsinlər ki, qəza baş verməsin, ciddi qəzalar baş verməsin. Yəni, plana düşmüş. Bəli, bəli, evdə ikinci mərtəbədə sökülsə, düşəcək bizim evin içinə. İki evin qalacaq demək olar. Həmişə gəlib dillər ki, plandadır söküləcək. Gəlilər, baxırlar, ay, so, amma niyə görə saxlayırlar bilmir. Siz şikayət eləmişsiniz mi baba? Amma başqa qonşular var ki, yazıblar, göndəriblər, amma baxılmayıb. Hara göndəriblər, Cəmil Hanımsa? Oğra göndəriblər, bilmirəm, amma ərzə yazıblar. İcraya göndəriblər, ərzə yazıblar. Amma baxılmır. Baxan yoxdur da, üzüb gəlir, pul gəlir. Gəlirlər, qapını sındırırlar, nədir? Jet pulu. Niyəyə görə verməliyəm? Bir zibil görə, zibilə görə. Nə zibil? Bəs kommunal. Siz az kommunala baxmalısınız. Girməm evimə, hamısı nəmişdir. Heç nə eləmirsiniz. Ve bu evdə yaşıram. Heç nə eləmirlər. İstəyirsiniz ki, də göstərin, nəmişlik. Mən niyə görə remonta pul verim, yaşaka pul verim? Sakinlərin sözlərinə görə mənzil istismar sahəsində əməkdaşları kommunal haqlarının yığımı ilə bağlı mütəmadi bu ünvana gəlib evlərin qəzalı vəziyyətdə olmasını görsələr də əhəmiyyət vermirlər. Sakinlər isə hər ötən gün qorxu içində bu qəzalı vəziyyətdə olan evlərdə yaşamağa davam edirlər. Azərbaycan vətəndaşı olan bu sakinlərin acınacaqlı həyat tərzinə biganə qalan aidiyyatı qurumların məsələ ilə maraqlanacaqlarına ümid edirik. Mövzuya qayıdacağıq. Hikmət Həsənov, Müqabil Hüseynov, Ümid TV.